videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. İyul ayının 30-da saat 17. Onu da Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Qurbanov Səid Ömər oğlu xidmət etdiyi sərhəd zastavasında sərhəd nariyadı xidmətindən qayıdarkən səhhəti qəflətən pisləşib. Yeni Sabah xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidmətindən bildirilib. Qeyd olunub ki, dərhal yerindəcə ilkin tibbi yardım göstərilməsinə və yaxınlıqdakı yaşayış məntəqəsindən tibb işçilərinin çağırılmasına baxmayaraq hərbi qulluqçunun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı hərbi prokurorluq əməkdaşları ilə birlikdə araşdırma aparılır. Dövlət sərhəd xidmətinin rəhbərliyi hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüznlə başsağlığı verir. Psixoloq Putinə qarşı isyanı kimin başçılıq edə biləcəyini dəyərləndirib ekspertin sözlərinə görə, əgər Rusiya ordusunun aşağı təbəqələrində qıyam baş verərsə, o zaman Putin tamamilə amansız və zalım olacaq. Yeni Sabah xəbər verir ki, bu barədə psixologiya elmləri namizədi Dmitri Popov bəyan edib. Rusiya diktatoru Vladimir Putinə qarşı üsyan tamamilə realdır. Bunu həm generallar, həm də Rusiya ordusunun nisbətən aşağı təbəqələri təşkil edə bilər. Düşünürəm ki, bu hərbiçilər arasında hansı da qara ququşu ola bilər. Düzünü desəm, mən generallardan birini görürəm. Məni elə gəlirdi ki, bu rola general Popov uyğun gələrdi. Bu aqvardiyaçı deyil, məs Rusiya zabitidir. Proqnozlaşdırılandır, öz anlayışları var, Ukrayna barəsində qanıçəndir, Ukraynanı süpürüb atmağa və məhv etməyə hazırdır. Buna baxmayaraq, bu adam orduda nüfuzə malik olub. O vəzifədən kənarlaştırılanda, mən nəyinsə baş verəcəyinin mümkünlüyünü gözləyirdim, o deyib Lakin general Popov yoxa çıxıb. Onun harada olması və nə düşündüyü bəlli deyil. Onun fikrincə, gec-tez Rusiyada belə qiyama başçılıq edən adam tapılacaq. Düşünürəm ki, gec-tez general Pokonlu orduda hörməti olan hər hansı Ivanov, Petrov, Sidorov tapılacaq. O da diviziyadan az olmayan birləşməsini Kreml yerləşən tərəfə yönəldəcək. Mən buna inanıram. Siyasətlərin nöqteyi-nəzərincə, hətta elə həmin tıxçılar, həmin patruşev də olmayacaq. Hazırda bütün bu sistemə Əftəhay rəhbəri deyil, Patruşev rəhbərlik edir. Mən heç kimi görmürəm. Triqojin də bu sistemə meydan oxuya biləcək adam deyil, o əlavə edib. Rusiyanın aşağı təbəqələrində qiyam baş verərsə, Ekspertin fikrincə, Putin tamamilə amansız və zalım olacaq. Lakin ona rəhbərlik etmək üçün general və ya bu kütləvə texnikanı idarə etmək üçün polkovnik səviyyəsində baş sabit tələb ediləcək. Texnikasız şineldə və avtomatları olan bu piyada kütləsinin uzağa gedə bilməyəcəyi dəqiqdir. Bu qiyamı rəhbərlik etmək üçün Wrangel, Kolçak və bu kimi fiqurlar gərəkdir. Mən əskər qiyamını görmürəm. Əskər qiyamı o zaman baş verə bilərdi ki, bolşevizm kimi ideologiya olsun və əhalinin aşağı təbəqələrini səfərbər edə bilsin. Rusiyada nə din var, nə də ideologiya. Ona görə də bütün bunlara rəhbərlik edəcək savadlı adam lazımdır. Biz isə beləsini görmürük. Amma hər hansı kolçak, Brangel, Denikin kimi adam tapılarsa, o zaman çoxlu qan töküləcək. Bu mənada Priqojinin yürüdüşü sadəcə avtoqaçış kimi görünəcək, Popov deyib. Bu ilin iyun ayında Wagnerçilər, in başçısı Prigojin Moskvaya elan etdiyi yürüş başa çatdıqdan sonra bir çox ekspertlər iddia edir ki, tarixçə bununla bilməyib. Bu hadisələr zamanı Kremlin və Putin öz zəifliyini göstərib. Eyni zamanda Rusiyalı sosioloq və hüquq müdafiəçisi Vladimir Oseçkin hesab edir ki, Rusiyada Putin hakimiyyəti yoxdur. Onun sözlərinə görə, orada indi yalnız generallərin hakimiyyəti var. Bu itiryanın boşa çıxdığını görən Ermənistan daha bir boş iddiyə əl atıb, Ermənlilərin İrəvandan Qarabağa humanitar yardım adı altında göndərdiyi yük qarvanı sərhədimizə çatıb və elə oradaca qalıb, ərazimizə keçə bilmir. Bununla bağlı Ermənistan rəsmiləri çeşidli bəyanatlar verirlər, ölkəmizi beynəlxalq hüququ pozmaqda suçlayırlar. Bir tək Ermənlər olsaydı nə vardı ki? Beynəlxalq təşkilatlardan eləcə də bəzi ölkələrdən oxşar iradələr bildirilir. Görünən odur ki, məsələni əsaslı şəkildə siyasətləşdirmək cəhdləri davam edir. Bu isə öz növbəsində ölkəmizə qarşı qərəzli münasibətin olduğunu bir daha üzə çıxarır. Bunu anlamaq çətin deyil, məsələyə hüquq gözü ilə baxmaq yetər. Hüquq nəyi deyir? Ermənlərin eləcə də onları dəstəkləyənlərin iddiasına görə Azərbaycan beynəlxalq hüququ, xüsusilə də beynəlxalq məhkəmənin aralıq tədbirləri haqqında qərarını pozur. Bu elədirmi? Beynəlxalq hüquqda sərbəst hərəkət etmək hüququ vardır. Bu hüquq Azərbaycanın konstitusiyasında da təsbit edilib. Maddə 28: "Qanuni surətdə Azərbaycan Respublikasının ərazisində olan hər kəs sərbəst hərəkət edə bilər, özünə yaşayış yeri seçə bilər və Azərbaycan Respublikasının ərazisindən kənara gedə bilər." Burada açar söz Birləşməsi budur: "Qanuni surətdə Azərbaycan Respublikasının ərazisində olan." Beynəlxalq hüquqa görə də belədir. Sərbəst hərəkət etmək hüququ mütləq deyil. Onu məhdudlaşdırmaq üçün hüququn özündə bir sıra əsas vardır. Onlardan biri və birincisi dövlətin ərazisində qanuni surətdə olmaqdır. Aydındır ki, bir dövlətin öz vətəndaşları anlayışa görə hər zaman onun ərazisində qanuni olurlar. Başqa dövlətlərin vətəndaşları üçün qanuni surətdə ərazidə olmaq şərtinin bir sıra ön şərti vardır. Onlardan da biri və birincisi dövlətin ərazisinə qanuni yolla girməkdir. Qarabağdakı ermənilər Azərbaycan vətəndaşları sayıldığına görə onların sərbəst hərəkət etmək hüququ sorğulanmır. Hər bir Azərbaycan vətəndaşı kimi onlar da Azərbaycandan gedə Azərbaycana qayıda bilərlər. Onların bu hüququnu məhdudlaştıran yoxdur. Laçında qurulmuş sərhəd buraxılış məntəqəsi də onun üçündür ki, Azərbaycana gələnlərin və Azərbaycandan gedənlərin qanunliliyini yoxlasın. Yeri gəlmişkən Beynəlxalq məhkəmə Laçıns ipinin beynəlxalq hüquqa zidd olması ilə bağlı Ermənistanın müraciətini təmin etməyib. Beynəlxalq məhkəmənin aralıq tədbirlərlə bağlı qərarında yazılıb ki, Azərbaycan Laçın yolu ilə şəxslərin, nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətə maneəsiz hərəkətini təmin etmək üçün əlində olan bütün tədbirləri görməlidir. Birincisi, məhkəmənin bu qərarı bütün şəxslərə, nəqliyyat vasitələrinə və yüklərə aid olunmur. Bu hüquq ancaq Azərbaycan ərazisində qanuni surətdə olanlara aiddir. Buradan anlaşılır ki, Qarabağdakı ermənilər bu hüquqdan istifadə edə bilərlər və edirlər, amma başqa dövlətlərin vətəndaşlarında, xüsusilə hələ də düşmən olan Ermənistan vətəndaşlarında belə bir hüquq yoxdur, ola da bilməz. Başqa dövlətlərin vətəndaşları bu hüququ yalnız qanuni yolla ərazimizə girəndən sonra əldə edə bilərlər. Otur ki, Azərbaycandan icazə alınmadan hansısa şəxslərin, nəqliyyat vasitələrinin ya da yüklərin xaricdən gəlməsi və ya gətirilməsi hüquqa uyğun deyil. İkincisi, Laçın yolu ilə hər iki istiqamətə sərbəst hərəkət etmək yalnız Qarabağdakı ermənlərin hüququ deyil, o da bilməz. Bu hüquq Azərbaycanın bütün vətəndaşlarına məxsusdur. Bunu həm beynəlxalq hüquq, həm də Azərbaycan konstitusiyası belə deyir. Bu beynəlxalq məhkəmənin qərarından da anlaşılır. Bəs gerçəklikdə necədir? Erməni olmayan Azərbaycan vətəndaşlarımız Laçın yolu ilə Xankəndiyə gedə bilərmi? Yox. Beynəlxalq təşkilatlar və ayrı-ayrı dövlətlər buna diqqət edirmi? Bununla bağlı narahatlığını bildirirmi? Yox. Buradan onların ölkəmizə qərəzli yanaşması aydın görünür. Bu yanaşma beynəlxalq hüquqa görə də doğru deyil. Üçüncüsü beynəlxalq məhkəmənin qərarında yazılıb ki, Azərbaycan ancaq əlində olan bütün tədbirləri görməlidir. Azərbaycan əlində olan hər şey edir. Laçında qurulmuş sərhəd buraxılış məntəqəsi də bunun üçündür.